Oktyabrın 18-də Xocalı rayonu Meşəli kəndində Azərbaycanlılara qarşı soyqırım törətməkdə ittiham olunan Xaçaturyan Vaqif Çerkozov üçün cinayət işi üzrə daha bir məhkəmə prosesi keçirilib. Bakı Hərbi Məhkəməsinin sədri Zeynal Ağayevin sədriliyi ilə keçirilən prosesdə zərər çəkənlər dindirilib. Zərər çəkənlər ifadə verərək, Meşəli hadisələrinə Vaqif Xaçaturyanın rəhbərliyi etdiyini vurğulayıblar. Vaqif Xaçaturyan isə onlara cavab olaraq Meşəli hadisələrini törədənlərin Ermənistandan, xaricdən gələnlər olduğunu, Daşnaq Hüsnü Partiyasının üzvləri olduqlarını açıqlayıb. O bildirib ki, həmin hadisələrdə iştirak etməyib. Prosesdə ifadə verən zərər çəkmişlər isə Vaqif Xaçaturyanı tanıdıqlarını, Meşəlidə cinayət törədənlərdən biri də onun olduğunu bildiriblər. Vaqif Xaçaturyan həmçinin deyib ki, Meşəli kəndinə hücum planı bir gün əvvəl Xan kəndidə hazırlanıb. Həmin dəstənin başçıları da Xan kəndindən olub. Mən həmin günü Meşəli doğmuşam. Səhər keçdəndən demək olar ki, 4-5 radələrində tam dəqiq deyə bilmərəm. O vaxtlar başlarda atışma. Atışma başlayanda hərəmiz dağıldı bir tərəfə. Mən iki bacı, atam, anam, deməli, qardaşlarımın üçü, dördü, da mən onları tapa bilmək. Hələ qalıb, heç kimə yaxın gedə bilmək. O qədər güclü atırlar ki, giriblər bizim evin altına, bizim tövləni yandırdılar, mal, heyvan hamısı içində yandı. Orada mənim qardaşım şəhid oldu, yəni yandırmışdılar. Sonra Qunçaxala, bizim qonşumuz Qunçaxala, Əvəzdayı, onlar da yandırmışdılar. Külün yılı aparmışıq da, dəfn eləmişik. Oğlun nəvəsin, Qunçanın nəvəsin girov apardılar. Bir də orada Ənbər kişi, Ənbər dayını, yəni yoxa çıxdığım biz bildik, yoxa çıxdı. Mənim qardaşım Rüstəm Hidayət Eldar olur. Ardımda polis nəfəri kimi işləyirdi. Meşəli kəndinə ezam olunmuşdu. 23-cü gecəsi də onu orada öldürmüşdülər. Meydini yandırmışdılar. 24-cü günü onun
yanmış külünü getirdiler, verdiler bize. Biz 25 dekabrda onu dəfn elədik. Qeyd edək ki, növbəti məhkəmə prosesi oktyabrın 24-də keçiriləcək.